Təhsildə islahatlar dərinləşməlidir. Xüsusilə dağ kəndlərində və ucqar kəndlərdə modul tipli məktəblərin tikintisi layihəsi 2021-2022-ci ildə başa çatmalıdır. Bunu Prezident İlham Əliyev Emin Əmrullayevin təhsil naziri təyin olunması ilə əlaqədar video formatda qəbulu zamanı bildirib. Dövlət başçısı peşə təhsili ilə bağlı tələblərdən də danışıb. Rəqəmsallaşma və müasir texnologiyaların geniş yayılması və tətbiq edilməsi bəzi peşələri lazımsız edir. Və artıq bu peşələrin siyahısı var ki, bu peşələr artıq aradan qalxır və olmayacaq. Ona görə buna da daim fikir verməlisiniz. O peşələr ki, bir 5 ildən sonra olmayacaq, bu peşələr üzrə mütəxəssislərin hazırlanmasına ehtiyac yoxdur. Amma bununla paralel olaraq yeni peşələr ortaya çıxacaq. Hansılar ki, bugün yoxdur. Amma hansılar ki, ehtimal edilir ki, bu peşələr olacaqdır. Və bu peşələr üzrə bizdən mütəxəssislər hazırlanmalıdır. Dövlət başçısı İlham Əliyev gənclərin vətənpərvərlik ruhunda tərbiyəsinə də xüsusi diqqət çəkib. Siz deyir ki, bugün bəzi hallarda bəzi xarici dairələr gənclərimizin beyinlərini zəhərləmək istəyirlər. Onlara, xalqımıza yad olan dəyərləri aşılamaq istəyirlər. Buna qətiyyən yol vermək olmaz. Azərbaycan gənci, Azərbaycan dəyərləri əsasında tərbiyə almalıdır. Ənənəvi dəyərlər üzərində tərbiyə almalıdır və vətənə bağlı olmalıdır. Azərbaycan dəyərlərini hər şeydən üstün tutmalıdır. Öz tarixini, ədəbiyyatını, ana dilini mükəmməl bilməlidir. Fəxr etməlidir ki, Azərbaycan vətəndaşıdır. Ona görə bu məsələyə çox böyük diqqət verilməlidir. Prezident İlham Əliyev bir neçə il bundan əvvəl Azərbaycanın gənclərinin xaricdə təhsil almaları üçün Dövlət Neft Fondunun xətti ilə xüsusi proqramın həyata keçirildiyini xatırladıb. Minlərlə gəncimizin dövlət vəsaiti hesabına xarici ölkələrin aparıcı ailə məktəblərinə ezam edildiyini, onlardan birinin də Emin Əmrullayev olduğunu vurğulayıb. O vaxt bəzi hökumət üzvləri təklif edirlər ki, bir halda ki, biz gəncləri dövlət hesabına xaricdə oxuddururuq, onlar qarşısında şərt qoyulmalıdır ki, onlar mütləq təhsili başa vurandan sonra ölkəyə qayıtsınlar və məcburi qaydada ölkəmizdə 5 il ya 10 il işləsinlər. Mən buna müsbət yanaşmadım. O vaxt yadımdadır, mən dedim ki, biz bu işi görürük ki, gənc kadrlardan ibarət intellektual potensial yaradaq ölkəmiz üçün, xalqımız üçün. Bugün dünyada artıq mövcud olan və fəallaşan Azərbaycan icmaları ölkəmizə də dəstəkdir. Biz də onları dəstəkləyirik və dəfələrlə demişəm ki, bütün Azərbaycan vətəndaşları, xaricdə yaşayan Azərbaycanlılar bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanır. Emin Əmrullayev qeyd olunan proqramın onun kimi minlərlə gəncin həyatını dəyişdiyini vurğulayıb və öz təşəkkürünü bildirib. Proqram məzunlarının böyük əksəriyyəti Azərbaycandadır və həmin investisiyanı geri qaytarmaq vaxtıdır və yaxud bunun davamlı olaraq etmək hər bir proqram məzununun mənəvi borcudur. Sadaladığınız istiqamətlər üzrə təbii ki, müvafiq işlərin görülməsi qarşıda duran məsələdir. Təhsilin keyfiyyətinin artırılması və hər bir Azərbaycan vətəndaşının keyfiyyətli təhsilinə nəhat edilməsi, o cümlədən də dövlət vəsaitinin təhsilə ayrılan investisiyanın səmərəli istifadə edilməsi, düşünürəm ki, təhsildə qısa zamanda uğurların davamını gətirməyə imkan verər. Bu mənada bir daha sizə öz dərin minnətdarlığımı bildirirəm və qarşıda belə deyək, olan vəzifələrin həlli üçün əlimdən gələni edəcəyimə söz verirəm.